Şəki şəhərində 2021-2022-ci tədris ilində Təhsil Nazirliyi tərəfindən həyata keçirilən müxtəlif müsabiqə və yarışların qalibi olan Şəki məktəbliləri ilə görüş keçirilib. Görüşdə Təhsil Nazirliyinin, Şəki zəkatala regional təhsil idarəsinin, Azərbaycan təhsil işçiləri azad həmkarlar ittifaqının, əməkdaşları, müəllimlər və Şəki rayon ümumi təhsil məktəblərindən fərqi yerlərə layiq görülən şagirdlər iştirak ediblər. Çıxış edənlər gənc istedadları, onların müəllimlərini və valideynlərini təbrik edib, onlara təhsildə və müstəqil həyatda nailiyyətlər arzulayıblar. Sonda müxtəlif nominasiyalar üzrə yarışlarda və müsabiqələrdə fəxrli yerləri tutan məktəblilərə təşəkkürnamə və hədiyyələr təqdim edilib.